Hər vaxtınız xeyirli olsun, hörmətli izləyicilər. Bugünlər sizə Binəqədidə, Sentralinəyə yaxın bir ərazidə olan gözəl kötaxlı evimizi təqdim edəcəyik. Mən sizə hal-hazırda evin xarici görünüşünü təqdim edirəm. Evimiz kürsülü evdir, qoşadaşdır və belə bir kiçik sahəsi var, giriş sahəsi var. Pləkən sahəsi gördüyünüz kimi aqlaydaslarla izlənib. Əlavə olaraq kombi xətləri, qaz, su, işıq, bütün kommunallar yerli yerindədir. Onu da bildirim ki, hörmətli izləyicilər, evimiz ümumilikdə bir sortda tikilib, evin öz sahəsi isə 70 kvadratdan artıqdır, 2 otaqlıdır. Bu evimizin giriş sahəsidir, əsas yolun üstündədir, dayanacağa yaxın bir ərazidədir, bundan əlavə məktəb, baxca, marketlərə yaxın bir ərazidədir. Ümumilikdə bir daha bildirim ki, 70 kvadratdan artıqdır sahəsi. Hal-hazırda mən sizə evin həyətiyanı sahəsini bir daha təqdim edəcəm. Bu bizim evimizin həyətiyanı sahəsidir. Belə bir kiçik giriş sahəsi var. İndi isə evin içərisində keçək. Evimiz yeni təmirdən çıxıb və təmirdən sonra yaşayış olmayıb. Evi alan şəxs evin ilk sahibi olacaq. Onu da bildirim ki, təmir zamanı keyfiyyətli materiallardan istifadə olunmuşdur. Yerləşdiyi yerə görə Binəqədidə Sentralinəyə yaxın bir ərazidədir. Hal-hazırda biz evimizin birinci otağındayıq. Gördüyünüz kimi döşəmə sahəsi laminatla üzlənib, gözəl divar kağızları seçilib, geniş sahədədir evimiz. Bir daha bildirim ki, qaz, su, ışıq, o cümlədən kombi xətləri çəkilib. Yalnız kombi avadanlığının alıb quraşdırılması qalıb, hörmətli izləyicilər. Otağımızın pəncərəsi öz həyətinə açılır, ev işıqlı evdir. Bir daha bildirim ki, dörd bir yandan qoşadaşdır və tikinti zamanı keyfiyyətli materiallardan istifadə olunmuşdur. Evimizin qiyməti start olaraq 29.000 AZN-dir. Bu qiymət start qiymətdir. Bu sahə üçün belə bir qiymətin seçilməsi çox münasib qiymətdir. Bu bizim evimizin ikinci otağıdır, zal otağıdır. Ümumilikdə bir daha bilirim ki, 70 kvadratdır, bir sotdadır. Bu otaqda da gözəl divar kağızları seçilib. Əlavə olaraq bu otağın da pəncərəsi öz həyətinə açılır. Ev ümumiliklə işıqlı evdir, evə birinci işıq düşür. Otaqlar gördüyünüz kimi səliqəlidir. Otaqlar gördüyünüz kimi səliqəlidir və yeni təmirdən çıxıb, təmirdən sonra yaşayış olmayıb. Bir daha bildirim ki, evimizin qiyməti start olaraq 29.000 AZN-dir. Bu qiymət start qiymətdir və ekranda göstərilən nömrələrlə əlaqə saxlayıb, gəlib ətraflı olaraq yerində evlə tanış olub qiymətdən adlaşa bilərsiniz, hörmətli izləyicilər. İndi isə mən sizə sanitar qovşağı və mətbəx sahəsini təqdim edəcəm. Bu bizim sanitar qovşağımızdır. Gördüyünüz kimi belə yaşayışa hazır bir evdir. Yalnız mebellərinizi, o cümlədən sanitar qovşaq üçün nəzərdə tutulan aksesuarların alıb quraşdırılmağa qalıb. Bu bizim sanitar qovşağımızdır, hörmətli izləyicilər. İndi isə mən sizə mətbəx sahəsini təqdim edirəm. Mətbəximiz də kifayət qədər genişdir. Bütün lazımi, belə deyək, mətbəx mebelinizi, o cümlədən elektrik mənşət avadanlıqlarınızı rahatçılıqla yerləşdirə biləcəksiniz. Geniş otaqlardır. Qiymətimiz bir daha bildirim ki, 29.000 AZN-dir. Ekranda göstərilən nömrələrlə əlaqə saxlayın. Gəlib ətraflı olaraq yerində evlə tanış olub qiymətdə razılaşın, hörmətli izləyicilər. Əlavə olaraq videonun altında şərh bölməsində bu ev haqqında suallarınızı yaza bilərsiniz və gəlib yerində evlə tanış olub qiymətdə razılaşa bilərsiniz, hörmətli izləyicilər. Bir daha bilirim ki, qiymətimiz 29.000 AZN-dir. Çox gözəl fürsətdir, çox gözəl təklifdir. Belə bir yeni təmirdən çıxmış ev üçün əla təklifdir. Kanalımıza abunə olun və belə gözəl evlərlə ilk növbədə siz tanış olun. Diqqətiniz üçün təşəkkür edirik.